Həmkarlar və abituriyentlər, növbəti deməli situasiya izahımızın məsələlərimizin izahına baxacağıq. Belə bir maraqlı məsələdir. Deməli kristal hidrat verilib 161 qram, 230 qram suda həll olunub, doymamış məhlul hazırlanıbdır. Həmin o doymamış məhlul elektroliz uğradıblar. Elektroliz zamanı katodda minimum 2 mol qaz alındığı zaman doymuş məhlul əmələ gəldiyi müşahidə olunubdur. İndi siz bilirsiniz ki, elektroliz tənliyini yazmalı olsaq, natrium 2SO4-ün suda məhlul elektroliz uğratsaq, katodda hidrogen gedəcək, anoda oksigen gedəcək, məhlulda da duzun özü qalacaq. Yəni natrium sulfat duzunun özü qalacaq. Əmsallaşdırsaq suyun qarşısına 2, hidrogen qarşısına 2 yazsaq əmsalımız tamamlanır və göründüyü kimi burada duz yox, su elektroliz uğrayır. Niyə? Çünki su göründüyü kimi katoda hidrogen getdi, anoda oksigen getdi. Katoda gedən hidrogen, həmçinin anoda gedən oksigen suyun tərkibindən keçdiyinə görə nəticə etibarən su elektroliz uğradı. Su elektroliz uğradığına görə məhlulda suyun kütləsi azaldı. Məhlulda suyun kütləsi azaldığına görə doymamış məhluldan artıq doymuş məhlul yarandı. Yəni su elektroliz uğradı. Su elektroliz uğrayan zaman su azaldı. Duza dəyməmişdi. Duzla işimiz yoxdur. Çünki natrium sulfat necə daxil oldu, elə də çıxdı. Deməli burada elektroliz uğrayan nədir? Təbii ki, elektroliz uğrayan burada su olacaq. Su elektroliz uğrayır, məhlulun kütləsini azaldır və duz isə olduğu kimi qalır. Və deyir ki, elektroliz zamanı doymuş məhlul əmələ gəlmişdir. Deməli deyir ki, elektroliz zamanı katodda minimum 2 mol qaz alındığı zaman, katod deyəndə hidrogen qazı nəzərdə tutulur. Katodda deyir 2 mol hidrogen qazı alınır və bu zaman məhlul doymuş hala gəlib. Kimyaçı elektroliz prosesini davam etdirərək katodda daha A mol, anodda isə B mol, daha doğrusu B litr qaz alındıqda elektroliz prosesini dayandırır və bu zaman qabın dibinə çökən duzu üstərək məhluldan ayırıb, qurudaraq kütləsinin 40,5 qram olduğunu müəyyənləşdirir. Elektroliz baş verdiyi temperaturda natrium sulfatının həll olma əmsalı 250 qram litrə bərabərdir. Deməli, müəllimlər, biz bilirik ki, katodda 2 mol hidrogen qazı ayrılıbsa, bu zaman 2 mol su elektroliz uğrayacaq. Çünki tənliyə baxanda zaten görürük. Katodda 2 mol hidrogen qazı ayrılanda nə qədər su ayrıldı? 36 qram su ayrıldı. Burada da zaten katodda 2 mol deməli hidrogen qaz əmələ gəlib. Deməli bu zaman 36 qram su məhlulu tərk edibdir. 36 qram su elektroliz uğrayıbdır. Və deməli bizə deyir ki, KH-ımız 250 qram litrə bərabərdir. KH-ımızın 250 qram litr olmağı o demək ki, 250 qram duz, 1000 qram su ilə doymuş məhlul əmələ gətirməlidir. İndi bizim kristal hidratımız 161 qram kristal hidrat 230 qram suda həll olubdur. Gəlin yazaq. Deməli 161 qram kristal hidrat 230 qram suda həll olubdur. Ümumi məhlulumuzun kütləsini əvvəlcə nə düşünürük? Ümumi məhlulun əvvəlki kütləsi, ümumi məhlulun kütləsi olacaq nə qədər? 161 üstə gəlinsin 230. Oldu 391 qram. Məhlulun kütləsi oldu 391 qram. 391 qram məhluldan 36 qram su elektrolizi uğrayıbdır. Çünki yenə deyirəm, bax məhlul nədə kristal hidratla su qarışdırıb məhlul yarandı, doymamış məhluldur. Sonra mən bunu elektroliz uğratdım. Elektroliz uğradan zaman 36 qram su məhlulu tərk elədi. 391-dən 36 qram çıxanda 391-dən 36 qram su məhlulu tərk eləyəndə 355 qramlıq doymuş məhlul yaratmışıq. İndi bir yaxlarda KH-ın 250 qram litr olduğunu görəndə dedik ki, 250 qram duz 1000 qram su ilə doymuş məhlul yaradır. Onda 250 qram duz 1000 qram su ilə 1250 qramlıq doymuş məhlul yaradıb deyə bilərik. 1250 qramlıq doymuş məhlulun nə qədər duzdur? 250 qramı duzdur. Bizdə isə 355 qramlıq doymuş məhlul dedik yaranıbdır. 355 qramlıq doymuş məhlulun gəlin görək nə qədər duzdur. Bunun üçün 255-i vuraram 250-yə, bölərəm 1000-ə. Zaten 250-dən 1000 ixtisar gedəcək. Tapacaq ki, 355 qramlıq doymuş məhlulun, deməli, yenə deyirəm 250 ilə, daha doğrusu 1250-yə bölərəm, üzr istəyirəm. 1000-ə yox, 1250-yə bölərəm. Bunlar ixtisar gedib 5 qalır da burada. Elə birbaşa 355-i 5-ə bölək də. Bu da bizə verəcək 71 qram. Belə çıxır ki, 355 qramlıq doymuş məhlulun 71 qramı təmiz duzdan ibarətdir. Duz nədir? Natrium sulfat duzu. Hardan gəldi? 161 qramın içindən. Niyə? Çünki bizim ilkin kristal hidratımız 161 qramdır. Bu 161 qramlıq kristal hidratın bir qədəri duzdur, bir qədər də sudur. İndi biz tapdıq ki, əgər mənim doymuş məhlulum 355 qram olubsa, bu mütləq tərkibində 71 qram duz saxlamalıdır. Həmən duz hardan gəldi? Kristal hidratın içərisindən. Onda 161 qramlıq kristal hidratın 71 qramı duz olacaq. Bu zaman yerdə qalan 90 qram da su olacaq. Onda belə çıxır ki, 71 qram kuprum SO4 duzu 90 qram nədir? Su ilə 161 qramlıq kristal hidrat yaradır. Buradan eni hesablaya bilərik. Necə? Kuprum SO4 yox, natrium sulfat, çox üzrli hesab edin. Kuprum SO4 deyəsən dedim, çox üzrli hesab edin. Natrium sulfat demək istədim daha doğrusu. İndi natrium sulfatın gəlin emerini hesablayaq. Natrium 2 SO4, natrium 2 46-dır, SO4 qalğı da 96-dır, emeri 172-dir. 142, 142-dir daha doğrusu.
doğrusu. 142 qram natrium kesodur. Bu onun emiridir də, düzdürmü? 142 qram natrium sulfat nə qədər suyu özünə birləşdirib? N mol su bu 18 N qram deməkdir. 18 N qram suyu özünə birləşdiribsə, biz də tapdıq ki, 71 qram natrium kesodur, 90 qram suyu özünə birləşdirib. Buradan N tapa bilərik. 18 ilə 90 ixtisar gedəcək. 142 ilə də 71 ixtisar gedər. Burada qalar yəqin ki 5. Burada da 5 qalıbdır. Daha doğrusu 2 qalıbdır. Burada da 5 qalıbdır. N'imiz olacaq 10. N'in 10 olmağı o deməkdir ki, bizim kristal hidratımızın formulunu tapmaq istəsək, formulun natrium kesodur, rulsun 10H2O kimi tapa bilərik. Deməli, N'imiz neçə bərabərdir? 10-a bərabərdir. Əla, N'i tapdıq, müəyyənləşdirdik. Bu aydın məsələdir. İndi bizə nə deyir? Deməli deyir ki, kristal hidratın formulunu tap. Kristal hidratın formulunu tapdım. Natrium kesodur bulsun 10H2O. Duzun doymuş məhlulda kütlə payını hesabla. Duzun doymuş məhlulda kütlə payını hesablamaq üçün dedik ki, duzumuz 71 qrama bərabərdir. Əla. Doymuş məhlulumuzun da kütləsi 355 qram tapmışdıq bayaqları. Çünki dedik ki, 391-dən 36 çıxandan sonra 355 qramlıq doymuş məhlulumuz yaranıb. İndi müəllif deməkdir ki, bu 71 355-in neçə faizini təşkil edir? 71-i 355-ə bölüb 100-ə vursaq 20% eləyəcək. Yəni 28-ci sualın cavabına n bərabərdir 10. Omeqanın isə 20% olduğunu müəyyənləşdirilmiş şəkildə tapa bildik. Nəysə 28 bitdi. 29-da deyir ki, cavab vərəqində tabir və taki zamanda məhlul duzun kütləsinin zamanın asılıq qrafikini qur. Tabir və taki anında. İndi gəlin bu haqda danışaq. Deməli, bizə deyir ki, məsələnin davamına baxaq, bir də oxuyaq. Deməli, deyir kimyaçı tərkibində 161 qram kristal hidratı 230 qram suda həll etmişdi. Yenə deyirəm, mən bu situasiyaları əvvəlcədən işləmirəm. Hamısını sizlərlə birlikdə, yəni vaxtım, zamanım olmadığına görə əvvəlcədən baxmıram. Sizlə bir yerdə baxıram. Qüsurumuz olsa inşallah ki, düzəldərik. Ona görə bir də oxuyuram məsələni. Deyir, kristal hidratı 230 qram suda həll edərək hazırlanmış doymamış məhlulu elektroliz uğradır. Aha, okey, burasını bildik. Elektroliz zamanı katoddan minimum 2 mol qaz ayrıldığı zaman doymuş məhlul əmələ gəlib. Bu haqda da danışdıq. Kimyaçı elektroliz prosesinin davam. Deməli, bu tabir anı nəyi göstərir? Elektroliz zamanı katoddan minimum 2 mol qaz alındığı zaman doymuş məhlul əmələ gəlibdir. Tabir anında doymuş məhlul əmələ gəlibdir və deyir ki, katodda daha A mol, anodda isə B litr qaz alındığı zaman alındıqda elektroliz prosesi dayandırır. Deməli, elektroliz prosesini təzədən davam ediblər və davam edən zaman katodda A mol, anodda isə B litr qaz əmələ gələndə elektroliz prosesini dayandırıblar. Bu taki anını göstərir və deyir, bu zaman qabın dibinə çökən duz. Aha, maraqlı məsələdir. Deməli, biz bilirik ki, əgər biz elektroliz prosesini davam elətdirsək, zaten bizim doymuş məhlulumuz yaranıb 355 qramlıq. Əgər mən elektroliz prosesini təzədən davam elətdirsəm, yenə də su elektroliz uğrayacaq və bir qədər su elektroliz uğrayanda katodda bir qədər hidrogen, bir qədər də anodda oksigen qazı ayrılacaq. Su təzədən elektroliz uğrayacaq. Su ayrıldıqca, elektroliz uğradıqca doymuş məhluldan duz da çökəcək və yenə də məhlul doymuş vəziyyətdə qalacaq və deyir ki, bu zaman qabın dibinə çökən duzun kütləsi 40,5 qrama bərabər olmuşdur. İndi bizim bayaqları 71 qram duzumuz vardı. Çökən duz 40,5 qram olacaq. 71 qramdan 40,5 qram duz çökəcək. Bu zaman duzun kütləsi qalacaq 30,5 qram. İndi bizə deyir ki, cavab vərəqində, cavab vərəqini mən görmürəm, necə olduğunu bilmirəm. Deyir ki, tabir və taki zamanında məhuldakı duzun kütləsinin zamanın asılıq qrafikini qur. Tabir zamanında duzun kütləsi dəyişmədi. Niyə? Çünki tabir zamanına qədər zaten məhlul doymamış məhlul idi. Su elektrolizə uğradı və duza dəymədik. Bax, görürsünüz, yuxarıda yazdım ki, duza dəyməmişik. Duz olduğu kimi qalıbdır. Bu tabir anını göstərir. Buradan yazarıq tabir anını, 40-40 xət çəkək, tabir anını yazaq. Daha sonra isə taki anında 71 qram tabir anında duzumuz 71 qramdır, dəyişməyibdir. Amma taki anında elektroliz prosesini təzədən davam elətdirən zaman doymuş məhluldan su buxarlanır. Su buxarlandıqca duz da çökür və çökən duzun da kütləsi 30,5 qrama bərabər olub. Daha doğrusu 40,5 qrama bərabər olubdur və bu zaman 71-dən 40,5 çıxanda yerdə qalan duzun kütləsi olub 30,5 qram. O zaman kütləni bu şəkildə göstərəcək. 71-dən 30,5 qrama düşən göstərəcək. Bunda taki anı yazaq da. Tabir andan taki anına keçir. Tabir anda 71 qramda olduğu kimi qalıbdır. Duzun kütləsinin zamandan asılıq qrafiki qurmuşuq burada. 71 qramdır. Tabir anda olduğu kimi qalıb. Taki anda isə 40,5 qram çökmə müşahidə olduğuna görə duzun kütləsi 30,5 qrama düşübdür. Sonra nə deyir bizə? A və B-ni müəyyənləşdirin. Yaxşı, A və B-ni tapaq. Nə qədər duz çöküb? 40,5 qram duz çökübdür. İndi gəlin belə deyək də. Deməli, 40,5 qram duz çöküb. Bu nə zaman baş veribdir? Gəlin ona baxaq.
Yaxşı olar. Bir dənə başqa bir qələm götürüb, onu da baxın buradan. Yəqin ki, sizə uyğun olar, eləmi? Buradan izah eləsəm, çünki yerimiz biraz dardır. Məncə buradan izah eləsəm sizə uyğun olacaq. Deməli, növbəti davamında mən nə düşünürəm? Məhlulda nə qədər duzumuz qaldı? 40,5 qram duz çökdü, sonda 30,5 qram duz qaldı və bu 30,5 qram duz burada doymuş məhlul yaradır, düzdürmü? Aha, normalda biz bilirik ki, doymuş məhlulun karşı 250 qram yetirdi. Bu demək ki, 250 qram duz 1000 qram su ilə doymuş məhlul yaradır. Aha, 250 qram duz 1000 qram su ilə doymuş məhlul yaradırsa, bizim də sonda əlimizdə qalan duzumuz 30,5 qramdır. Gəlin görə 30,5 qram duz nə qədər su ilə doymuş məhlul yaradacaq. Buradan suyun kütləsini tapaq. Bunun üçün 30,5-i vuraram 1000-ə. Tapdığım rəqəmi bölərəm 250-yə. Bu da mənə verəcək 122 qram. Deməli, sonda mənim əlimdə cəmi 122 qram su qalmalıdır. Bəs mənim əlimdə 122 qram su qalmalıdır. Gəlin görək nə qədər onda suyu mən buxarlandırmışam. İndi bizim deməli 90 qram zaten suyumuz var idi. Sonra biz buradan 36 qram suyun birinci halda buxarlandığını görmüşdük. Yəni kristal hidratın içində 90 qram su var idi. Bunun 36 qramı belə deyək də buxarlanmışdı. 90-dan birinci halda 36 qram su gedəndə cəmdə əlində 54 qram su qalmışdı. Bir də mən zaten 230 qram su da birinci halda məhlula əlavə eləmişdim. Yəni belə deyək də ilkin məhlulum 161 qram kristal hidratla 230 qram sudan ibarət idi. 161 qram kristal hidratın 71-i duz, 90 da su idi. Əlavə olaraq da 230 qram su var idi. 90 qram kristal hidrat suyundan 36 qram suyu getmişdi, 54 qram su qalmışdı. 230 qram da əlavə suyumuz var idi. 54 ilə 230-un cəmi mənə verəcək harca 284 qram su. Deməli, əvvəl 284 qram suyum var idi, amma növbəti elektroliz prosesi zamanı cəmi əlində 122 qram su qaldı. Çünki 30,5 qram duzu həll etmək üçün mənə 122 qram su kifayətdir ki, məhlul doymuş vəziyyətdə qalsın. Onda belə çıxır ki, mən sonda 122 qram su görürəmsə, 284-dən 122-nə çıxanda mənim 162 qram suyum elektroliz uğrayıb növbəti prosesdə, yəni takip prosesində. Onda 162 qram su elektroliz uğrayanda gəlin görək nə qədər hidrogen qazı ayrılacaq. Normalda biz yuxarıdakı tənliyə baxanda, bax bu tənliyə baxanda, baxın nə ilə işarə eləyək? Bununla işarə eləyək. Bax, burada görürsünüz də. Bax, orada görürsünüz ki, 36 qram su elektroliz uğrayanda katodda 2 mol hidrogen qazı ayrılır. Hidrogen qazı ayrılırsa, biz də gördük ki, 162 qram su elektroliz uğramalıdır. 162 qram su elektroliz uğrayanda gəlin görək katodda neçə mol qaz ayrılacaq. Katodda ayrılan qazın mol miqdarı 9 mola bərabər olacaq və bizə də deyir ki, bu A mola bərabərdir. Onda A-nı 9 yazarıq. Əgər hidrogen 9 mol əmələ gəlsə, oksigen ondan 2 dəfə az, yəni 4,5 mol əmələ gəlməlidir. 4,5 mol oksigen əmələ gəlməlidirsə, 4,5 mol oksigen də həcmi 4,5 olsun 22,4 100,8 litrə bərabər olacaq. O zaman növbəti B-nin isə 100,8 olduğunu müəyyənləşdirə bilərik. Deməli, A-ya 9, B isə 100,8 deyə bilərsiniz. Bu da çox maraqlı məsələ idi.